Salam, müsahibim şəhid İlkin Zöhrəbovun anası Masallıdan Səriyyə Zöhrəbovadır. 44 günlük vətən müharibəsi dövründə iştirak etmiş və sonra 1 il 6 aylıq hərbi xidməti başa vurmağına bir həftə qalmış Kəlbəcərdə öldürülübdür şəhid Zöhrəb. Və anası iddia edir ki, onu öldürüblər. Amma Müdafiə Nazirliyi bildirir ki, güya özü özünü öldürüb intihar edibdir. Gerçəkləri şəhidin anası danışacaq. Səriyyə xanım, başınız sağ olsun. Mümkünsə olanları siz danışın bizim izləyicilərə. Və izləyicilərdən də xahiş edirəm ki, bu videonu paylaşın ki, ictimailəşsin, hər kəs xəbərdar olsun. Bəlkə Müdafiə Nazirliyi, hərbi prokurorluq, bunlar belə bu işə örtbastır etməyə çalışırsa, prezident aparatı, başda İlham Əliyev, Ali Başkomandan işə müdaxilə eləyə və günahkarlar, qatillər cəzalandırılır. Nəyə görə mən Zöhrəb İlkin qardaşımızı, şəhidimizi şəhid adlandırdım, baxmayaraq ki, Müdafiə Nazirliyi deyir, özü özünü güllələyibdir. Çünki vətənin keşiyində Kəlbəcərdə dayanmışdı və onu düşmən öldürübdür. Düşmənin erməni olması, içimizdə olması fərqi yoxdur. Düşmən düşməndir və düşmən də vətən keşiyində dayananı öldürürsə, deməli o şəhiddir. Buyurun Səriyyə xanım. Salam. Mənim oğlum 1 il 6 ayın əskəri idi. Təxris olunmasına 800 gün qalmış vurulub. 1 il 6 ay Murovdağ əskəri olub, düşməndən üz-üzə olub. Birinci növbədə Müdafiə Naziri bütün xəbərlərdə vermişdi ki, müəmmalı şəkildə. Sonradan biz bildik ki, uşağa dedilər ki, hərbi hissədə nə oyun quruldusa, dedilər ki, uşaq güya özü-özün vurub. Sonra da meydana çıxdı ki, güya həddə çatdırmayla bir gizir tutuldu. Bir gizir. Leytinat Fərari Kəlbəcərin alagöllərində, bunların ordusu, bu da bunların ordusu, Leytinat Fərari, Visal, familiyası yadımda qalmayıb, adı Visal, Şəhriyar Hüseynov bölük komandiri, saat 6-da oranı tərk edib, qaçıb oradan. Məzuniyyət kağızım belə tələb elədim məhkəmədə yoxdur. Məzuniyyət kağızı belə yoxdur. Yalandan deyir ki, yazılıb ki, ora məzuniyyətə çıxır. Hal-hazırda bu qətillə bağlı, övladınızın öldürülməsinə bağlı həbsdə olan kimsə varmı, yoxsa bağlı? Bəli. Bir nəfər var. Mətləb Haziyev Gizir. Bir nəfər. Niyə? Hansı ittihamla? Yəni sizin övladınızı güllələmədə yoxsa onu özünü öldürməyə sövq etmədi? Nə ilə bağlı həbs olunub? Həddə çatdırma ilə bağlı. O boydan döyüşdən çıxan oğlu, erməniləri qıran oğlu, topçu. Mənim oğlum topçu olub. 1.81 boyunda, 80 kilo çəkisində oğlu gizircə evlə həddə çatdırıb ki, uşaq öz-özün vurub. Amma gizirlə onun münasibəti yaxşı olub. Bunu uşaqlar da yəni orada dedi. Nəyə görə günahkarlar çöldə? Deməli, Elşən Mürsəlov müstəntiq olub. İşim, yəni 3 müstəntiq iştirak edib. Müstəntiqlər. Deməli, Elşən Mürsəlov iş atıb. Hətta gördü, biz tələb edirik. Hətta çatdırmayla bir nəfəri tutdular, saldılar içəri. Biz tələb eləmişik ki, mənim uşağımın ölüm səbəbi. 1 il 3 aydır mənim uşağımın ölüm səbəbi hələ də bilmir. Mən ölüm səbəbini bilə bilmirəm uşağımın. Mənə lazımdır mənim uşağımın işi açılsın. Mənim uşağımın haqq ədalət yerini tapsın. Mənim uşağım Azərbaycanın qeyrəti namusunu qoruyub. Medalı ilə təltif oldum. Nə o vəsiqəsini gətirib bura. Onun medalında yazılıb Kəlbəcərin azad olunmasına görə prezidentin imzası ilə şəxsi ciddiyi göstərərək mənim balam medalla təltif olunur. Nəyə görə mənim balama haqsızlıq olunur? Leytinat Fərari, bölük komandiri qaçaraq da çıxıb orada. Tale Şamilov imza atıb qaldırıb. Onu Kəlbəcərin alagöllər. Min atanlarda olan uşaq heç vaxt düşmənlə üzdə saxlanmamalıdır. 100-150 metr məsafədə olub. Onların da postunun keçişi 20 metr məsafədə olub bunların çadırına. Çadırlarda qarın üstündə. Bax, bu da onun medalı. Anam, siz bildirirsiniz ki, onu
vurublar. Öz özün güllənilmişdi. Müdafiə Nazirliyi bildirir ki, o boğazına güya güllə atıb özünü öldürüb. Müdafiə Naziri yox, hərbi hissə bizə yalanla məlumat verdi. Getdi gördü ki, uşağın ürəyindən də. Bəli, getdi gördü ki, bab daha uşağın ürəyindən də. Bab daha. Güllə, bab uşağın bax sifəti gül kimi, bax da. Aha. Hər bütün yani sübutlar bax bu da ki onun güllə izləri bax bax da. Aha. Arxa hissə budur. Bax da kürəyi. Amma sizə əvvəl bildirdilər ki, özü özünü bu boğazından mı vurubdu hərbi hissədə? Bəli, bəli. Hərbi hissə bizə bildirdi ki, Zampalıt Orxan şərəfsizi. O bizə bildirdi ki, göt sən al, getdi gördü uşaq gül kimi. Ürəyindən də güllə. Dedi ki, nə bilim, nəsə səhv olub. Deməli, bu hərbi hissədə düz bir şey yox. Bu hərbi hissə, mənim çağım vurulma anında ilkin bilməyiblər nə deyərlər və sizə xəbər verərkən bunu deyiblər. Sonradan rəsmiləşdiriblər. Necə, nə ilə rəsmiləşdiriblər? Özü özünü ya ürəkdən mi vurubdu, yoxsa siz nə tapdınız meydi baxış keçirərkən və hərbi ekspert o tibbi baxış nə rəy veribdi, nə ekspertiza söyləyib? Birinci, mən sizə onu deyim, ilkin 5 gün qarın altında qalıb. Əskərlər, əskər özü mənə yaxınlaşdı, əskər mənə dedi ki, xala bizi bağışla, bizi müstəntiqlər döyə-döyə təzik altında bizə imzalatdırdılar o kağızları. Əskərin özü mənə yaxınlaşıb. Məhkəmədə də əskər 4 dəfə izahat dəyişiblər. Müstəntiq, hər bir prokuratura kimdir ki, məhkəməyə müdahalə eləyə? Məhkəməyə alaydan əskəri gedib iş yerindən götürüb gətirib, Tural Həsənli. Əskəri gedib götürüb iş yerindən gətirib alaydan ona yazdırıb ki, səni tutacaqlar. Sən bu izahatı yaz ver ki, sənin haqqında iş açılır. Əskər bunu promoy məhkəmənin üstünə dedi. Mənim uşağım 5 gün qarın altında qalandan sonra onu sürüyə-sürüyə, onun videoları da var. 5 gün bundan qabaq şəhid olan əskərimizi cənazəsini çıxardırıq. Hava şəraiti, heç bir texnika gəlmədi. Çıxamadı bura. Əskərlər bizim gücünü üstündən çıxartmışıq. Sürüyə sürüyə şəhidim deyə çıxardıblar. Mətləb Hacıyev çıxardı ilkini. Müdafiə Nazirindən bildirilib ki, əskəri boy orada düşəcəyi. Müdafiə Nazirindən də bildirilmişdi ki, ilkinin müəmmalı şəkildə ölümü. İntihar da deyilməmişdi. İlkinin xəbərləri var məndə. Xəbər kanallarında var. Müdafiə Nazirindən bildirilmişdi ki, İlkinin ölümü müəmmalı şəkildə də araşdırılır. Nə araşdırıblar? 1-3 ayda Müdafiə Naziri mənim üçün nə araşdırıb? Hərbi prokuratura mənim üçün nə araşdırıb? O şeytan yuvası. Hərbi prokuratura yox, şeytan yuvası. Mən tələb edirəm. Gəlsin o müstəntiq, gəlsin o ekspert. Ekspert yazmayıb intihar. Yazıb ki, oxşuyur. Amma bu uşağa güllə arxadan deyil. Baxın, bu güllə arxadan deyil. Baxın, bütün dünyaya göstərmişəm mən bunu. Baxın. Giriş balaca olar, çıxır sizdə. Deməli, güllənin girişi balaca olur, çıxışı böyük. Mən savadsız adamda olsam, mən o uşağı 18 il böyütmüşəm. 18 ildə olsa mən bunlardan əl çəkən böyüləm. Mənim uşağımın ölüm səbəbini bilmirəm. Mənim uşağım 5 gün qarın altında qalıb. 3 gün sürüyüb, sürüyə-sürüyə çıxardılıb. Neynəmişdi? Düşmənə güllə atmışdı mənim uşağım. O müdafiə nazirində Zakir Həsənov var ha. Geçsin 3 dənə oğlundan birim verəydi də. Mən bir dənə balamı vermişəm vətən yolunda qurba. Mən balam mənə deyib ki, ana başı dik tut, fəxr elə. Mən şəhid olsam da sən fəxr elə. Mən bir dənə evimin çırağı sönüb mənim. Versin də o məmurlar. Gəlsin məmurun balası, buradan da əskərliyə eləsin. Çox demirəm. 5 gün, 3 gün əskərliyə eləsin orada. Görmə eləyə bilər. Mənim balam gedəndən 1-6 ay düşmənlə üz-üzə olub dağın başında. Dağın başında ol. Nəyə görə mənim uşağımın haqqı? Onlardan sökə-sökə alacam mən balamın haqqı. Mənim uşağımın ölüm səbəbini belə bilmirəm. Məhkəmə sifarişlə işləyir. Məhkəmədə jurnalistlər oturur. Məhkəməyə jurnalistlər gəlir. Orada valideyna da orada oturur. Valideyna otura bilmir orada. Dözə bilmir o haqsızlıqlara. Uşaq döyüşdən sonra pirmaniya keçirdi. Döyüşdən sonra pirmaniya keçirdi. O uşağı 10 gündür pirmaniyə keçirdi, qaldırıblar Kəlbətərin ala göllərini, oksigen tatışmayan yerə.
Müstəntiq 13 dənə halı pozub. Deməli, eksperiment aparıb. İlkin əyri yerdə qalıb. Düz yerdə eksperiment keçirdi. Silahla DVD diskə eyni vaxtda baxış keçirdi. Güya. Bu, belə bir şey ola bilər. DVD disklə silaha. Mənə silahı göstərmədilər. Mənə uşağımın paltarlarını göstərmədilər. Mən dedim onlara, mənə göstərmə. Uşağın silahı paltarından belə barut izi götürülüb, verilməyib ekspertə. Gündə yox, giriz yox. Silahda əl izi yox. Mənə subut versin. Mən, hər bir prokuratura dursun, gəlsin, mənə subut eləsin. Eləyə bilməyəcəklər, çünki subut yoxdur. Onlar rüşvətlə işləyir. Onlar rüşvət alıblar. Mənim babamın ölümünə rüşvət alıblar. Məhkəmə sifarişlə, hər bir prokuratura məhkəməyə qarışa bilər. Əskər 3 dəfə, 4 dəfə izahat dəyişə bilər. Samir Bayramov, Mahi, deyir ki, İlkin çadırdan çıxdı, mən yatan adam döyürəm. Mən yatan adam döyürəm. Necə yatan adam döyürsən? Deyir, çadırdan çıxdı, İlkin çöldə idi. Deyir, dedim, İlkin nə edersən? Deyir, dedi, sigaret çəkirəm. Mətləb Aziyevin sigaretindən dibindən götürüb, Mətləb Aziyevindən elə olub ki, onun münasibəti. Sigareti dibindən götürüb, icazə verilmiş. Gündə 3 kilə sigaret çəkirmiş mənim balam. Çıxıb kələ. Həbs olunan Mətləb Hacıyev özü nə deyir məhkəmədə? Deyir, mən öldürmüşəm. Yəni, və yaxud da mən öldürməyə sövq etmişəm onu. Mətləb Hacıyev deyir, mən ilkin evlə qabiliyyətli uşağı idi ki, o əskər, elə bir əskər idi ki, özünə söz dedizdirən əskər döyürdü. Yəni ki, onun meydi belə dedi, əzab çəkib. Mətləb Hacıyev dedi orada, məhkəmədə. Məhkəmə sifarişlə işləyir. Mətləb Hacıyev ifadəsindən nə bildirib? Onu ölüm həddinə çatdırıb mı? O bunu etiraf mı edib? Mənə deyib məhkəmədə. Onu etiraf eləməyib. Çünki onunla ilkinin münasibəti tutulmayıb. Bəs yani ilkinin ona... ölümü ilə bağlı Mətləb Hacıyev bir şey bilirdi mi? Yoxsa onun yanında baş verməyib bu? Mətləb Hacıyev dedi ki, mən yatmışdım. Əskər çıxıb, əskər tələ çıxanda görüb ki, ilkin uzanıb. İlkin qaçıb görüb ki, ilkin yaşamır. Yəni, ilkinin meydin tapıblar gündən. Bəli. İlkin də gecə saat 4-də güya, yəni onun dediyinə görə. Biri deyir ki, Samir Bayramov deyir ki, çadırdan çıxdı çölə, mən də yatan adam döyürəm. Çadırdan çıxdı papırıq çəkəndə, çağırdım içəri. Çağırdım, dedim, nə inirsən orada? Deyir, dedi, papırıq çəkirəm. Dedim, gəl içəri, dedi, gəlib çay içəcəm, ilkin deyir. Sonra necə olubsa, bu yatıb. İlkinin vurma vaxtı necə olursa bu yatıb. Nə güllə səs eşitməyib, nə deyib. Amma o bu səs gəl deyir ki, bu səs də məhkəmədə dedi. Dedi ki, İlkin saat 4-də qar təmizləyirdi ki, çadır uçub üstlərinə tökülməz. Çadırın qar təmizləyən qalapaq qan səsini eşidib əskər. Amma İlkinin vurulma səsini eşitməyib, silahın səsini eşitməyib. Bu qədər haqsızlıq olar. Heç kim eşitmədi. 16 ilə əskərdən heç kim eşitmədi. İlkinə güllə dəyəndə heç kim eşitmədi. İlkinin meydin dağılmaq. Ben necə subut eləyə bilərsən ilkin öz özünü? Ya onda siz... Biri deyir silah burada qalmışdı. Biri deyir silah burada qalmışdı. Biri deyir burada qalmışdı. Biri deyir yerdə. Deməli bu silah bunun yanına qoyulub. Nə silahda əl izi yox, nə güllə yox, nə giriz yox. Getir mənə subut elə. Mən bu yolda ya öləcəm, ya da balamın ölüm səbəbini atacam. Orada iki ekspert, üç müstəntiq. Rövşən bir var orada, adı tərtər hadisələrində də çəkilir. Elşan Mürsəlov, bir də ki, Rövşən Qəribov. Rövşən Qəribov da orada iştirak edir. Bəli, bax, bu insanlar hamısı çətədirlər. Deməli, bunlar mənim uşağıma nə edilər bilmədi. Mən hələ də bilə bilmirəm uşağımın ölüm səbəbi. Mənim uşağımın meydini tapıblar, ürəyindən dəyib güllər. Necə olur? Saat 4-də bu çöldə olub, 8-də meydi tapıb. Mənim uşağımı erməni ilə üz-üzə. Heç kimdə silah səsi eşitmədi. Evlə əskərdən, çadırın da məsafəsi var, beləndi. Mən sizə çadırın məsafəsini də göstərəcəm. Onda siz belə fikirləşirsiniz ki, övladınızı başqa yerdə başqa vaxt öldürüblər. Sonra gətirir. Çadırın məsafəsi var, yaxın olub. Deyir ki, çadırın arasında, iki çadırın arasında öz-özün vurub güya. Baxın bu çadırın məsafəsinə, baxın. Yapışıb bir-birinə, bax beləndi. Burada necə öz özün burada? Orada qarın üstündə yeriyirsən, ayaq səsi eşidilir. Necə öz özün burada? Heç kim eşitmədi, heç kim görmədi. Mən sual verirəm. Hansı əskər görüb mənim uşağımı öz özün vuranda?
Gerçi biz görməmiş için, hala bizi ilkini meydin atın. Ben ne de oğlum, benim uşağım için. Bakın yazıb ürək drama. Bakın. Yazıb ürək drama. Bak, güllə izinə yazıb ürək drama. Bu kadar haksızlık ola. Bu kadar haksızlık Allah götürür. Bakın, bakın. Görün necə şəraitdə mənim uşağım xidmət edir. Bu zilimi Allah götürür. Mən Məhərrəm Əliyevlə də görüşmüşəm. Məhərrəm Əliyev də mənə aldatdı. Mən ona dedim. Mən ona ata dedim. Dedim, sən bizim atamızsan. General Məhərrəm Əliyev, sən bizim atamızsan. Mən ona şikayet edirəm hərbi prokuraturadan. Məhərrəm Əliyevə. Məhərrəm Əliyev götürür mənim şikayetimi göndərib hərbi prokuraturaya. Mən hərbi prokuraturadan şikayet edirəm sizə. Mənim kağızım, şikayetimi göndərsə hərbi prokuraturadan. Deyə mənim şahımı qanım baxsam. Şeytan, Səfər Əhmədovla görüşmüşəm. Şahid, deməli şahidlərin yol pulu ödənir. Mən zərər çəkən ana. Mən vətən yolunda oğlum verən ananın yol pulu ödənmir hökumət tərəfindən. Mənim uşağımın dəfn polisin bütün vəkilləri, vəkilimin birini qorxutdular, vəkilimin birini imtina elədi. Vəkildən qorxusundan yazıq yalvardı bizə ki, məni çıxardacaqlar vəkilliyindən. İkinci vəkil tutmuşam. Uşağımın dəfn kılısı ilə suartasını belə yeyiblər, haqqı haramları olsun. Onların zibillərin mən bilirəm. Onların zibillərin mən bilirəm. Onların bitirdi. Hərbi prokuraturiyaya getdim. Mənə dedi, nə istəyirsən edirik sən üçün. Mənim uşağım satılıqdır. Mənim uşağım satılıqdır. Hər şeyi bilirlər. Mənim uşağım kəşfiyyat tərəfdən vurulub. Ha tərəfdən vurulub. Mənə onu açıb desinlər. Açsınlar, töksünlər. Mən bu yoldan dönən deyil. Mən bu yolda ya öləcəm, ya da balamın qatillərini tapacağım. Erməni vurub gələn də mənim evladınıza. Bir dənə oğlum vardı, evimi söndürdülər. Bir şəhid, kızım var, bir oğlum. Şəhid statusu verilib. Xeyr, verilməyib. Medalı verilib, zəfər diplomu verilib, əlavə yani şəhid olmadan verilib. Öncə, amma şəhid olduqdan sonra bir şəhidlik statusu belə verilməyibdi. Xeyr, amma şəhid kimi gətirilib. Şəhidlərin yanında dəfn olunub, Mayor Anarın yanında dəfn olunub. Mayor Anar bizim yerimizdir, bizim qəhrəmanımız. Bax, orada dəfn olunub. Baş daşı da icra tərəfindən düzəlinib. Deməli, hər şey olunub, şəhid statusu verilməyib, bir də ölüm səbəbi tapılmır. Ölüm səbəbim mənə demirlər. Necə olub mənim uşağımın ölümün belə mənə demirlər. Uşağım 5 gün qarda altında qalıb, 4 metr qarına. Bu zilimi Allah götürür. Mən 18 yıl onu böyütmüşəm. Müdafiə Nazirinə zəng elədim. 24-ü zəng olundu Müdafiə Nazirinə. Uşağın 22-si vurulub. 24-ü zəng olundu Müdafiə Nazirinə. Müdafiə Naziri dedi bayramdır. Bayramdan sonra zəng elədim. Deməli o uşaq, o qeyrət namus qoruyan uşaq. Bayramdan sonra gəlir. 29-undan sonra zəng elədim. Çıxardarım. Deməli orada bir əsgər ölüb. Onlar oğul. O müdafiə nazirində oturanlar onların sayəsində oturublar orada. Onların sayəsində şəhərlənirlər. Getsin bir məmurun balası. Getsin görmələ. Hansı kasıbın balaları şəhid oldu. Baxın görün bir məmurun balası var. Mən ya öləcəm ya da əl çəkməyəcəm bu yolda. Məhkəmədə sivarişlə işləyir. 3 dəfə, 4 dəfə əsgər izahı dəyişə bilər. Hansı qanunda var? Hansı qaydada var? Məhkəmiyə hərbi prokuraturanın, deməli üçüncü mərtəbə, sol tərəfdə, axırıncı otaq, əsgər dedi məhkəmədə, Tural Həsənli aparıb əsgəri, alaydan izahat dəyişdirib, verib, səni tutacaq, qorxudub uşaqları, əsgərləri qorxudaraq, uşaqları qorxudurlar, uşaq der ki, mən görməmişəm ilkin öz-özüm buramda, amma mənə imza attırıblar, bilməmişəm nəyə imza atmışam. Təzik altında. Bütün əskərlər dedi təzik altında bizə imzalatdırır. Açıq aydın görsənir ki, müəmmalı qətildir və özləri özlərinə problem yaranmaması üçün bu yüksək səviyyədə hər hansı bir gizirdən söhbət getmir. Əgər hərbi prokurorluq bu işi örtbasdır eləyirsə, bu da hərbi prokurorluğun tək bir müstəntiqinin görə biləcəyi başı üçün olan bir iş deyil. Ta yüksək səviyyədə hərbi prokurorun özü və hətta sizin gedib müraciət etdiyiniz prezidentin köməkçisi Məhərrəm Əliyevin də bilib, sadəcə başından edib hərbi prokurorun üstünə göndərdiyi bir işdir. Yəni bu özləri hər şeydən xəbərdardılar.
təəssüf ki, ölkə prezidenti şəxs olaraq, ali başkomandan olaraq da yəni görünür ki, yatıb fil qulağında və heç ümumiyyətlə münasibət bildirmək istəmir. Qazilər də özlərini intihar edir. Buyurun, buyurun. Bəlkə cəmiyyət bir etiraz edir. Buyurun. Mən Kamran Əliyevlə də görüşmüşəm, baş prokuror. Şəxsən özüm görüşmüşəm. Öz də mənim uşağım oradan çıxarılanda şəhidim deyə çıxarılıb. Şəhidimizi çıxardır. 5 gün bundan qabaq şəhid olan əskərimizi. O videonu ona göstərəndə Kamran Əliyev ayağa qalxdı. Durdu ayağa. Mən ona da, yəni şəxsən masallıya gəlmişdi, qabul, onun qabulunda olmuşam özüm. Bütün dəlilləri, sübutları da göstərmişdim. İndi görüm ondan nə reaksiya gələcək. Mən ondan indi xəbər gözləyirəm. Ümidlə. Nə vaxt olmuşdur Kamran Əliyevin qəbulunda? Mənim Əliyevdən gözlədim. Amma bir ümidim Kamran Əliyevin qəbulunda nə vaxt olmuşsunuz? Kamran Əliyevin qəbulunda elə bu yaxınlarda ayın neçəsi idi, nərmə. Bir ay əvvəl. Bir ay əvvəl olmuşam. Bir ayda az vaxt deyil. Yəni siftə adamlara özlərinə, sizə şəhid ailələrinə, qazilərə özlərini belə göstərirlər, ayağa dururlar, belə həqiqi mənasında sözün artisti eləyirlər. Bir ayda az vaxt deyil. Niyə bir ən azından sizə deyə bilərdi, zəng eləyə bilərdilər ki, işiniz araşdırılır və s. düzgün araşdırılır və s. heç onu da demirlər sizə. Niyə? Çünki Qasım Məmmədovla da görüşmüşəm. Artistdilər. Qasım Məmmədovla da görüşmüşəm şəxsən. Qasım Məmmədov. Prezidentimiz seçib onu qoyub. Tərtər hadisələrini araşdırır. Bizim məhkəmədə Tərtərdə yanı gedir də məhkəmə. İlqar Quliyevin yanı sədriyyə altında məhkəmə yanı gedir. Mən görüşmüşəm hər kəslə. Mən ümidim gəldiyi Məhərrəm Əliyev idi. Məhərrəm Əliyev şəxsən buna baxanda, buna baxanda, bu şəkilə baxanda. Baxdı, dedi axı bu güllə arxadan dəyir. Bu arxadan dəyənə oxşuyur. Bax, bax bu gül, buna baxanda. Mən hər yana bununla gedir. Babamın güllə izləri ilə. Arxadan intihar edir. Necə intihar edir? Arxadan adama öz-özünə necə güllə ata bilər ki? Mən də onu deyirəm. Gəlsin o iki ekspert, üç müstəntiq. Belə laf xanlar Vəliyev. Hamısı gəlsin dursun məhkəmədə. Biri, onlardan biri arxadan öz-özün vursun. Mən təsdiqlərəm, qabul edirəm. Gəlib oturaram xarabamda dincəl. Oturaram xarabamda uşağımın intiharında qabul edirəm. Gəlsinlər özləri özlərim, vursun mənim gözümün qarşısında. Çünki vura bilməzlər. Vura bilməzlər. Nə də balalarım verə bilməzlər. Mənim balam 1-6 ay can qoyub orada. 8 gün qalmış təxris olunmasına. Döyüşdən çıxan oğul. Hansısa bir adamın söyüşü ilə, ya döyüşü, ya döyülməsi ilə. O oğulu döyə bilər, o gizir ilk oğlumun burasından gəlir. On əli heç onun başına tapmaz. Mənim oğlum elə igid idi. Döyüşdən çıxan igid, qəhrəman. Beləcə şeyə görə, 8 gün qalmış öz-özüm bura. Arxadan, arxadan baxca uşağına da danış inanmaz. Bunlar var ha, siz məhkəmədə otursunuz dəli ola, dəli olmuşam deməli. Bunlar var ha, oyun fırladırlar, oyun müd. Deməli bunlar senaryo yazıblar, senaryo. Bir dənə kitab yazıblar. Aydındır. Allah rahmet eləsin, başınız sağ olsun və izləyicilər özləri qiymət versin. Xalq özü qiymət versin, başda oturanlar, məsuliyyətli, adiyyətli şəxslər başlarından edirlər. Bəlkə bir cəmiyyətdən bir təpki, təzyiq gələrsə, bunlar narahat olarlar. Gözləyək görək nə olur və izləyicilərin də xahiş edirəm ki, paylaşın, yayın ki, çox insan izləsin, bəlkə bunlar baxalar, utanalar, başda oturanlar və araşdıralar. Buyurun. Mən 1-3 aydır fəryad edirəm, fəryad. Ana bir üç aydır. Prezident aparatının qabağında belə məni təhqir elədilər. Mənim oğlum, amma halbuki, onların qeyrətin namusunu qoruyub. Prezident aparatında geymişəm balamın əskər paltarı. Evə gələndə geyinəcəkdi o paltarı. Uşaqlar mənə dedi ki, evə gələndə geyinəcək. O paltarı ayırıbmış ki, evə gələndə geyinmək, əskər paltarı. Təmiz. Onu medal yaxamda getmişəm. Prezident aparatında məni orada polis var idi, təhqir elədi. Dersən, şəhid adından istifadə edirsən. Mən şəhid adından. Və bu nədir? Və bu nədir? Bunu nə üçün veriblər mənim balama? Mən balama əskər paltarı geyinib, qeyrət namus qoruyum. Onların qeyrətin namusunu qoruyum. Onlar orada oğulların sayəsində oturublar. Bizim qazilərin
ahi tutsunaları, o şehitlerin ahi tutsunaları. Sen şehit adından istifade eleme. Benim babam şehit diye çağırılıp orada. Bayrağa bükülüp getirilip benim evime. Ben onu sapsağla vermiştim orduya, sapsağla. Başını sağlık. Bunların geyretin namusu budur. Başınız sağ olsun diyecek başka bir şey de ben de tabi bilmiyorum. Sağ olun. Sağ olun. Allah razı olsun. Videolarımızı vaxtında izlemek istəyirsinizsə YouTube kanalımıza abone olun.